Quran odlu dildə yazılmış müqəddəs kitabdır. Son zamanlar ərəb dilini öyrənən, lakin Quranda yazılanların əsl mənalarını dərk etməyən bəzi cahillər bu kitabın Allah tərəfdən endirildiyinə və müqəddəsliyinə istehza ilə yanaşmağa başlamışlar. Bunun əsas səbəbi təbii ki, Quranın hərfi, yəni zahiri mənaları ilə bağlıdır. Peyğəmbərimiz Quranın iki mənalı, yəni zahiri və batini mənalı olmasını xüsusi vurğulasa da, cahil insanlar batini mənaları ümumiyyətlə anlamadıqları üçün bu haqda heç danışmırlar. Bugün heç bir müsəlman din alimi Mühiddin İbn Ərəbi, Qəzali, Əşari və s. kimi İslam dahilərinin yazılarının əsl mənalarını dərk etmir. Hədislərdə deyilənlərin də bəzilərinin zahiri məntiqlə izahı əkslik yaratdığı üçün onları qeyri-səhih, batil və uydurma adlandırırlar. Nəticədə Peyğəmbərimizin uşaqbaz, arvadbaz və s. kimi obrazları ortaya çıxır ki, bu da İslam dininə kölgə salır. Məhz buna görə Avropada və bəzi ölkələrdə Peyğəmbərimizə nifrətlə yanaşanlar çoxalmaqdadır. Bu günlərdə bəzi cahillər Quran kitabına da dil uzatmağa başlamışlar. Onlar Quranın yalnız dillər üçün yazıldığını və öz dilimizdə oxunmasını düzgün sayırlar. Təbii ki, bunları ilahi sirləri bilməyən, lakin özünü ağıllı hesab edən cahillər deyə bilər. Sufi batinlər isə ilah və Allahla bağlı sirləri bildikləri üçün Quranı müqəddəs hesab edirlər. Onun müqəddəsliyini dərk etmək üçün ilk növbədə Azəri Seydibəclərinin cəddi Pir Əmanın, yəni qədim Misir fironu sayılan Amonun ilahdan Allah yaratma prosesini bilmək lazımdır. Qədim Misir mənbələrində açıq bildirilir ki, Firon Amon özünü Ptah, yəni Fatih adlandıraraq öz sözünü və fikirlərini ilkin materiyanın sözü və fikri elan edir. İlkin materiya, yəni ilah, şəxsiyyət olmayan kamil idraçdır və yer kürəsindəki bütün flora və faunanı o, səbəb-nəticə ardıcıllığı ilə yaratmışdır. Əl-Fərabi bu kamil idraki aktiv ağıl, insanların beyninin yeni qatına əlavə olunmuş ağlı isə qazanılmış ağıl adlandırır. Pir Əman ilkin materiyanı özünə tabi edib ondan kosmik ilahi varlıq, yəni el-ilah, Allah yaratmaq üçün özünü bu ilkin materiyanın ruhu adlandırır. Mühiddin İbn Ərəbi bu yaradılışı Ptahın güzgüyə baxması və kainat tarixində ilk dəfə ilahın özünü güzgüdə insan formasında görməsi kimi qeyd edir. Mən Batini Quran kitabımda bunlar haqqında geniş izah vermişəm. Pir Əman özünün ilahın ruhu olduğunu ilaha sübut etdikdən sonra öz fikirlərinin və sözlərinin də bu substansiyanın sözü və fikri olmasını bildirir. Bunun üçün öz obrazını söpün səssizliyini pozan qoqotun quşu, xoruz adlandırır. Bu quşlar söpün səssizliyini pozduğu kimi Pir Əman da ilahın milyard illik sükutunu pozur və ali idraki öz ruhuna tabi edir. Bunun üçün o, səs dalğalarını, tezliyini öz simasının cizgiləri və hərflərlə eyniləşdirərək hürufilik kimi tanıdığımız ilk insanların vahid səfa dilini, yəni sufi məntiqini yaradır. Bu samitlər qanununda hər bir samit ilkin materiyanın müəyyən səs tezliyinə uyğundur və ona təsir edir. Başqa sözlə, məhz bundan sonra müqəddəslər nəslinin sözü, fikri və yazılmış hərflər, sözlər ilahi güc qazanır. Bu dil isə ilahla vəhdətdə olduğu və onu idarə etdiyi üçün müqəddəs dil adlanır. Mən internet səhifələrimdəki Tayna Svitova Yazıqa Azeri adlı məqaləmdə göstərmişəm ki, Yahudilərin Lashon Kadesh adlandırdıqları Kadus lisani, yəni müqəddəs dil elə Azəri pirbəclərinin dilidir ki, onların yazılışı da Kitav Aşuri, yəni Azəri kitabı adlanır. Qurandakı İsrail oğulları Azəri bəyləridir adlı məqaləmdə isə mən qədim Yahudilərin məhz Xəzər, yəni Azəri türk bəcləri olmasını elmi sübut etmişəm. Deməli, Azəri şrifləri ilə yazılmış və ilahla bağlı olan ilk müqəddəs kitab yalnız samitlərlə yazılmış Tövrat kitabıdır. Bu dil həm də ilahi gücə malikdir ki, onun hərfləri ilə yazılmış tilsimlər, dualar, cadular ilkin materiya təsir edib, mətndəki fikrin həyata keçməsinə şərait yaradır. Bu müqəddəs dil sonradan İvrit, yəni İbrani adlandı ki, sufizmdə bu rəmzlərin kökü İbri rəmzləridir. İbri rəmzi sufi məntiqində Ba-Ra mənasında Pir Amonun göydə ölümsüzlük qazanmış Ba ruhunun Ra günəş diski ilə birləşməsi deməkdir. Və bu haqda mən Что означает Йом Кипур на языке мудрецов Safa Axad adlı məqalədə geniş yazmışam. Pir Əman sağlığında göydə Ra diski yaradır. Öləndə isə
Əmanın bar ruhu göyə qalxıb bu Ra diski ilə birləşir və İslamın Rəhman adlandırdığı Ra-Amun Allahı yaranır. Belə çıxır ki, İbri, yəni Bara rəmzi batini mənada elə Ra-Amun, yəni Rəhman Allah deməkdir. Tövratın ilk cümləsi olan əvvəlcə Allah yaratdı, yəni Bereşit bara elahim cümləsində bara rəmzi göydəki dünyanı yaradan mənasında qeyd olunur. Və mən bu haqda Tayni Moiseyə İvo Toru adlı məqaləmdə yazmışam. Onu da qeyd etmək istərdim ki, tərcüməçilər elahim rəmzini Allah kimi tərcümə etsələr də, bu əslində Eloh ümmə, yəni ilahi ümmət, Allahlar deməkdir. Digər tərəfdən, buradakı bara rəmzi sufizmdə ərəb, yəni Raba rəmzi ilə eyni mənalıdır. Məhz buna görə ərəb sözü ilə eyni mənalı rəb sözü İslamda Allah deməkdir. Bu isə onu deməyə əsas verir ki, ərəb dili də adi dil yox, Rəbbin ilahi dilidir. Qurana görə də ərəb dili, danışıq dili yox, vəhy zamanı Peyğəmbərin ürəyinə Pir Əmanın ruhunun, yəni Ruhul Əminin ötürdüyü informasiya dilidir ki, bu zaman Peyğəmbər vəhləri qəbul edir. Quran yazır və həqiqətən bu aləmlərin Rəbbinin göndərdiyidir. Onunla sənin ürəyinə açıq ərəb dilində Ruhul Əmin endi ki, sən xəbər gətirənlərdən olasan. O həqiqətən ilkinlərin kitabındadır. Ruhul Əmin rəmzi adından göründüyü kimi Əminin, yəni qədim Misirin ilk fironu olan Amonun ruhudur. Və onun ürəyə enməsi də Əmanın göndərdiyi informasiyanı Peyğəmbərin qəbul etməsi deməkdir. Bu haqda mən vəhy nədir və Peyğəmbərlərə necə gəlir adlı məqalədə ətraflı yazmışam. Buradan çıxan nəticə isə odur ki, ərəb dili də ivrit kimi ilahi gücə malik müqəddəs dildir. Bunun əlavə sübuta ona görə ehtiyacı yoxdur ki, son min illiyin əksər tilsimləri, duaları, caduları və s. ərəb yazıları ilə yazılırdı və həqiqətən ilahi gücə malik idi. Onun müqəddəsliyi də bu dilin bilavasitə ilahi odla, yəni ilkin materiya ilə, ilahla bağlı olmasıdır. Nəticə kimi isə onu xüsusi qeyd etmək istərdim ki, Quran daha çox ölülər üçün lazımdır. Çünki dililər hələ də oradan yazılanların əsl, yəni batini mənalarını anlamamışlar. Quran oxunanda ölənlərin cənnətdəki ruhları qida qəbul etmiş kimi canlanır. Sanki susuz insana su verilir. Ölülərə qarğış olunanda isə sanki onları yıldırım vurur. Başqa sözlə, Quranın başqa dildə oxunması mənasız bir işdir və heç bir gücə malik olmur. Buna görə Quran yalnız ərəb dilində oxunmalıdır. Cahil insanlar ərəb dilinin indiki ərəblərə aid olduğunu düşünürlər. Həqiqətdə isə ərəb dilinin indiki ərəblərə heç bir aidiyyəti yoxdur. Və mən bu haqda Əsl İslam Cənnət fəlsəfəsidir adlı məqalədə yazmışam. Ən qədim mənbələrdə Ərəbistan dedikdə, indiki Ərəbistan yox, Azəri pir bəgilərinin sünik göylərində ilahdan yaratdıqları Rəbb səhrası, yəni ruhlar dünyası, cənnət nəzərdə tutulurdu. Hədislərdəki beyt, yəni Beytullah da Allahın buradakı cənnət evi mənasındadır. Bütün bunlar haqda daha ətraflı məlumatlar, təkzib olunmaz faktlar və mənbələr internet səhifələrimdəki Batini Quran və digər kitablarımda və yüzlərlə elmi məqalələrimdə var.